Hamıya salamlar dostlar. Bu gün yepyeni videoyla yenə sizin qarşınızdayım. Deməli dostlar, bu günlərim Ağcabədi Hindaq rayonundayıq dostlar. Sizinlə birlikdə dostlar, kənddə bir gün çəkəcəyik dostlar. Həyətimizi sizə təqdim edəcəm birazdan. Dostlar, bax çək oranı, həyəti çək. Ha dostlar, indi hər tərəfi sizə bir-bir göstərəcəm. Gözəl kəndimizi, həyətimizi dostlar. Ağaclar, güllər, hər bir şeyi sizə təqdim edəcəm qəşəng. Başlayaq videomuza. Videomuzu keçməmişdən qabaq sizdən xahişim olur. Zəhmət olmasa keçib kanalımıza abunə olursunuz. Videomuza da like qoyursunuz. Hə dostlar, nənəm əti qutarana kimi, doğrayıb qutarana kimi biz də sizinlə birlikdə həyəti gəzəcəyik. Keçək həyətimizi dostlar gəzməyə. Qəşəng ağaclarımızı görsəd orada. Bax. Hə, hündüşkalarımız dostlar, çolpalar özləri kimi fırlanırlar belə-belə. Yavaş-yavaş. Hə, gedək o tərəfə çəkək. Gəl. Dostlar, indi bunlara birazdan yemək verəcəyik nənəmizlə birlikdə. Gedib taxala baxaq, gəl. Gəl özüm çəkim belə. Hə. Baxın dostlar. Gözəl həyətimiz dostlar. Bu da Saddam müəllim. Dostlar, indi toyuqlu çox bala çöldə olduğu üçün daxal boşdur. Baxın sizə daxal çəkək. Açılmadı. Hə, dostlar, buradan bağlı olduğu üçün açılmır. Açaq buna görə. Baxın dostlar. Bir dəqiqə. Dostlar, toyuqlar axşamları burada qalır. Qəşəng löp işığı var burada. Dostlar belə. Sonra heç nə. Aa, bir dənəsi qalıb burada. Vay vay, sən niyə çıxmadın? Gələk, çıxaq. Gələk dostlar, burada da su zad içilir bunlar. Qapını bağlayaq, zəhmət olsun. Bağlı qapını. Dostlar, keçək digər daxila. Bura qapısı bağlı olduğu üçün dostlar, bura gedə bilmirik. İndi keçək dostlar, buranı çəkməyə. Gəl. Tut. Hə dostlar, gəlin bax. İndi gördüyünüz kimi dostlar, burada odun deyirlər də buna yəqin ki. Hə dostlar, odunlarımız var belə. İndi bunları dostlar, çolpalar isinmək üçün ora peçə qoyurlar dostlar. Gəlin keçək ora. Bir də keç buranı çək. Balaca belə şey var. Gəl, gəl. Hə dostlar, keçək. Gəlin dostlar. Burada nə var? Yox, heç nə yoxdur, bura bomboşdur. Dostlar, deməli, bütün toyuqlar çöldə olduğu üçün dahalar boşdur dostlar. Sonra. Dostlar, bir də gedək təndiri çəkməyə. Gəlin gedək təndiri çəkməyə. Dostlar, gördüyünüz kimi burada da yenə ağaclarımız var. İndi keçək təndiri göstərmək sizə. Deməli dostlar, sizinlə birlikdə dediyim kimi həyəti gəzirik. Bax ora. Mənim orada mənim lobiya zad əkir. Əkin işlər görür, demə belə deyək. Gəl. Dostlar, indi gəlirik təndirin yanına. Nənəm burada gördüyünüz kimi təndirdir. Burada çörək pişirir. İndi baxın dostlar. Bura nənəmin çörək pişirdiyi yer. Sonra dostlar. Hə, gördüyünüz kimi orada da ağaclardır dostlar. Bura nar ağacıdır. İndi nar olmadığı üçün yoxdur üstündə. Hə. Gördüyünüz kimi köhnə bir kürsü. Şey, adı nədir onun? Tefal. Tefal yox. Paltar yağ maşını. Paltar yağ Bəli. Bax, gör işləyir. Oo. İşləyir ha. Şükür. Ha partlıyor. Ceni. Hə. Hə dostlar. Sonra başqa hara qaldı? Geri. Bax dostlar, bura gördüyünüz bunlar üçü də nar ağacı. Yox, bu incir ağacıdır. Bu çək oranı. Bəli, indi heç nə yoxdur üstündə. Niyə? Niyə yoxdur adam üstündə? Çünki incir vaxtı deyil. Bəli. Düz bildin. Nə yaxşı ağlını işləyirəm. Gedək yox. Gəl. Pause edin. Bir. Hə dostlar, videomuz bura kimi idi. İnşallah videomuz xoşunuza gələr. Mənim üçün çox maraqlı idi. Dostlar, sizinlə birlikdə həyatımızı gəzdik dostlar. Hə, sağ olun dostlar. Videomuza like qoymağı yaddan çıxartmayın. Kanalımıza da sizdən xahiş edirəm. Zəhmət olmasa keçib kanalımıza abunə olsunuz. Sağ olun. Sağ olun.